yaşda bizim məktəbin məzunu olub. Orta məktəbdə oxuduğu zaman da o özünü çox ləyaqətli, mədəni, ağıllı, savadlı bir şagird kimi göstərmişdi. Eyni zamanda orta məktəbin sonrakı həyatında da həyatını orduya bağladı. Vətənpərvərlik nümunəsi göstərdi hər zaman və İkinci Qarabağ müharibəsində Şuşaya qədər gedən döyüşlərdə iştirak elədi və şəhadətə uzaldı. Bu Şəhidlər Xiyabanı bizim and yerimizdir, müqəddəs yerdir və bizim uşaqlarımız bugün gəliblər, burada iştirak edirlər və biz şəhidlərimizlə, bütün şəhidlərimizlə qürur duyuruq. Allah onlara rəhmət eləsin. Şəhid anaların qarşısında baş əyirik və biz hər zaman bura gəlməyə bozuluyuq. Çünki şəhidlərimiz bizim çiğinlərimizdə o qədər böyük mənəvi iş qoyublar ki, bu işin altından bizim çıxmağımız üçün mümkün deyil. Biz onlara daim bozuluyuq. Allah şəhidlərimizi rəhmət eləsin. Allah bizim misalımıza rəhmət eləsin. İndi icazəniz ilə misalın davamçıları, 9 saylı məktəbin şagirdləri, onların da sözləri var. Buyursunlar. Kim başlayacak? Anasını doğru jurnalist yazsın. 1-2 başladı. Salam şəhid anası, mən də sənin bir balan. Olmasan da qəhrəman, Şuşa, Kəlbəcər alan. Sənin oğlun tapşırıb, səni mənə yol aldı. Məhz onun sayəsində ordumuz zəfər çaldı. Salam şəhid atası, sən necə qürurlusan. Dağ boyda oğlun gedib, yenə də dik durmuşsan. Ağat bax saçlarından nur saçılır, nur ata. Hər zaman qürurlu ol, həmişə dik dur ata. Salam şəhid bacısı, dağ gördün, dağ itirdin. Üzü nurlu bir icid, arxa dayaq itirdin. İndi bütün icidlər qardaşındır, ay bacı. Sən şəhid bacısısan, sənə yoxdur, tay bacı. Salam şəhid qardaşı, yaş tutmasın gözünü. Hər an şəhid olmağa hazır elə özünü. Salam şəhidin yarı, bilirəm darıxırsan. Bir ümid gələr deyə pəncərəyə baxırsan. Bilirsən gəlməyəcək yol yoxdur daha geri. Şəhid olub icidin, cənnətdir onun yeri. Sən ey şəhid övladı, boynunu bükmə qəti. Tünç heç bükülmədi atanın şıx qaməti. Əhli beytin aşiqidir, bizim cəsur, igid Vüsal. Peyğəmbərə qonşu olmaq istəyirdi şəhid Vüsal. Namaz, Quran əhli idi, çox sevirdi Allahını. Vətən, Allah yolunda da verdi igid öz canını. Vətən torpaq söylərkən gözlərindən od çıxırdı, düşmənlərin üzərinə odlu şimşək tək çaxırdı. Qayğıkeş idi hər kəsə, övladına bağlı idi, yaxınları düşündürən onun geniş ağlı idi. Sal yola düşdü, getdi döyüşə, yüzlərcə düşməni məğlub elədi. Canım fəda sənə, əziz vətənim, hər zəfər sonrası belə şeylədi. Nəhayət yetişdi qədim Şuşaya, keçdi dostları ilə o sərt dağları. Bu döyüş dünyanı yerdə saldı, bir günə tutdular bütün yolları. Sal həsməğa hazır idi çox, döyüşə bir fələnçi kimi girdi. Qarabağ torpağı azad olmalı. Qarabağ Ayseli həmin an heyrət bürüdü. Gördü ki, Vüsalı nura boyandır. İstədi söyləyə, getmə, dayan, dur. Möcüzə önündə sustu, dayandı. İlahi, bu anlar necə müqəddəs. İçdilər yenidən vəfa andını. Belə yola saldı o döyüşlərə candan çox sevdiyi əziz yarını. Vüsal həsmağa hazır idi çox. Döyüşə bir pələng şir kimi girdi. Qarabağ torpağı hazır olmalı. Arzusu müqəddəs daima birdi. Gözəl qızları ilə vidalaşaraq, öpüb nisə kərə bastı bağına, sonra baxışları yönəldi həmən, çox sevib seçdiyi gözəl yarına. Nə üçün dünyanı tez tərk elədin, əlvida kəlməsini nahaq söylədin, yəni qızlarını çox istəmədin, buraxıb onları getdin, ay Vüsal, qızlarını atasız qoydun, ay Vüsal. Ananın gözləri yaşla qalıbdı, xəstə ürəyini qubar alıbdı, getdiyin yollara xalı salıbdı, gözləyir yolunu, gözləyir Vüsal, yuxuda o səni səsləyir Vüsal, yoldaşın qaralar bağlayıb indi, qapanıb özünə saralıb rənci, son dəfə səninlə o deyib güldü, xoşbəxtlik mənbəyi sən oldun, ay Vüsal, gəl görsən gözünə, gülsün, ay Vüsal. Ömrünü həsr etdin ana torpağa, şərəfim deyirdin üç rəng bayrağa, tanrım səni çəkdi ağır sınağa, qardaş ürəyimi dağladın Vüsal, qarşında lal olub ağladın Vüsal. Salam ey edən adam, salam ey qalan şəhid, sən 20 yaşında şanı alan şəhid, necəsən gözüm nuru,
içimdən ötən adam. Yaraların necədir? Qələbə, vətən, adam. Ana ilə danışdım, dərdi üyüdən ana. Hamımızın anası səni böyüdən ana. Səni kimi danışdım, ayna hay deyirdi. Səni əzizləyirdi, sənə balam deyirdi. Çox sağ ol.